Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün mən alma sevənlər üçün çox ləzzətli, yumuşaq, almalı şarlotka piroqu hazırladım. Hazırlanması olduqca asandır və tərkibinə gedən ərzaqlar hər kəsin evində mütləq vardır. Videonun altında resepti qeyd edəcəm. Əvvəlcə 4 ədəd almanın qabığını təmizləyib doğramışam və qaralmaması üçün limon suyu sıxıram. Xəmirin hazırlanması üçün bizə 4 ədəd yumurta, 1 stəkan şəkər tozu, 1 paket şəkərli vanilin lazımdır. Bu ərzaqları ağarana kimi, köpük-köpük olana kimi mikserlə qarışdırıram. Gördüyünüz kimi yumurta ilə şəkər tozunun həcmi 2 dəfə artıb və mən bura 1 stəkan un əlavə edirəm. Unu ələkdən keçirmişəm. Çalışın hər zaman ələkdən keçirilmiş undan istifadə edin və 1 paket qabartma tozu əlavə edib mikserin zəif gücündə qarışdırıram. İstəyən çırpıcı ilə də qarışdıra bilər. Xəmir gördüyünüz bu qatılıqda alınır. Mənim bişirəcəyim qabın diametri 24 sm-dir və mən ora yağlı kağız sərmişəm və az öncə doğradığım almaları qabın alt hissəsinə düzürəm. Almaların üzərindən 2 yemək qaşığı şəkər tozu səpirəm. İstəyən bu almaları birbaşa xəmirə əlavə edə bilər. Almanın üzərindən xəmiri əlavə edirəm. Əvvəlcədən qızdırılmış 180 dərəcə sobada 40-45 dəqiqə ərzində tam bişir. Tam soyuduqdan sonra istəyən üzərinə şəkər pudrası səpə bilər. Mən belə sadə saxladım. Piroqun çox gözəl qoxusu gəlir, çox ləzzətli alınıb və yeyəcək olan hər kəs dadını bəyənəcək. Bir dilimini sizlərə çəkib göstərmək istəyirəm ki, piroq necə pambıq kimi yumuşaq alınıb və indi mən çəngəllə kəsəcəm. Özünüz də görəcəksiniz ki, necə yumuşaqdır. Əgər siz də bu resepti bəyəndinizsə, sonda kanalıma dəstək üçün videonu bəyənməyi unutmayın və məni izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.